Bugün də işğalçılıq siyasəti həyata keçirən Ermənistana İranın hər tərəfli dəstəyi açıq anti-Azərbaycan siyasətinin tərkib hissəsidir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə, Ulu Öndər Heydər Əliyev və Milli Mənəvi Dəyərlərimiz mövzusunda keçirilən konferansda belə deyib, bildirib ki, Qarabağdakı məscid və məbədlərin dağıdılmasına, İslamda haram buyurulan heyvanlar saxlanılmaqla həqarət olunmasına, xalqımıza qarşı etnik təmizləmə və terrora susqun qalanların, Xocalıda, Ağdabanda, Azərbaycanlılara qarşı soyqırım törədən faşist, islamofob Ermənistana dəstək verən separatçılara yardım edənlərin dini dəyərlərin təəssübkeşi kimi danışmağa haqqı yoxdur. Şeyxülislam Allahşükür Paşazadə bütün bunların Azərbaycan cəmiyyəti tərəfindən qəbul edilmədiyini və qətiyyətlə qınanıldığını bəyan edib. Əli Müsəlman qanına bulaşmış zalim Ermənistana İran İslam Respublikasının hər tərəfli dəstəyi Qədim Azərbaycan Moskvanın Qafanda konsulluq açması, hər iki tayında yaşayan azərbaycanlılar üçün müqəddəs olan Aral çayı boyunca hərbi təlimlər keçirilməsi, işğalçı, qəsbkar Ermənistanın təhlükəsizliyini öz təhlükəsizliyi ilə bərabər tutması, Ermənistanı yeni müharibəyə cəsarətləndirmək, revanşizmə kökləməkdir. Və açıq anti-Azərbaycan siyasətinin tərkib hissəsidir.